Hər vaxtınız xeyir. Çaloğlu şirkətinin istehsal etdiyi Millennium yataq dəstini sizə təqdim edəcəm. Millennium yataq dəstinə 1 ədəd şifoner, 1 ədəd çarpayı, 2 ədəd komodin, hansı ki komodinlər çarpayıya bitişik vəziyyətdədir və 1 ədəd dolap daxildir. Millennium yataq dəsti Avropa mənşəli xam mallardan istifadə edilməklə istehsal edilmişdir. Həmçinin yataq dəstinin istehsalında yüksək keyfiyyətli sun talan materialından istifadə edilmişdir. İlk öncə dolabından danışaq. Dolab 2 ölçüdə mövcuddur. Hazırda sərgilənməkdə olan dolabımız 2 metrə 40 santlıqdır. Lakin kiçik ölçüdə otaqlar üçün 2 metrəlik dolab da mövcuddur. Dolabın içərisinə nəzər salaq. Dolabın iç hissəsində geniş rəf askı hissəsi, işıq mexanizmi quraşdırılmışdır ki, dolabın qapısı açıldıqda avtomatik olaraq LED işıqlar işə düşür. Həmçinin corablarınızı yığmaq üçün belə bir bölmə və şalvar, kəmər, qalistuk asmaq üçün askı bölməsi mövcuddur. Dolabımızın qapıları vakum sistemi ilə təchiz olunmuşdur və sürgülüdür, göründüyü kimi. Dolabda istifadə olunmuş güzgü isə gümüş suyu ilə çəkilmiş, qaralmayan, temperli şüşədən ibarət olan güzgüdür. İç hissəsinə baxaq digər tərəfinin. Burada uzun paltarlar üçün nəzərdə tutulmuş askı hissəsi və rəf hissələr mövcuddur. Əlavə olaraq dolabın içərisində 2 ədəd vakum sistemi ilə təchiz olunmuş çəkməcələri mövcuddur. Modelin üzərində xüsusi işləmələr mövcuddur ki, bu da yataq dəstinə özəl gözəllik bəxş edir. Millennium yataq dəstinin çarpayısı 2 ölçüdə istehsal olunur. Belə ki, yataq hissəsi 1.60-ın 2-yə olan və yataq hissəsi 1.80-in 2-yə olan. Hazırda sərgilənməkdə olan yataq hissəsi 1.60-ın 2-yə olan çarpayıdır. Çarpayının baza sistemi mövcuddur. Bazası orijinal mexanizmlərlə təchiz edilib. 140 kiloya qədər ağırlığı baza sistemi rahat şəkildə götürə bilir. Əlavə olaraq çarpayının alt hissəsində gizli polad ayaqlardan istifadə olunmuşdur ki, ağırlığı rahat şəkildə tənzimləyir. Çarpayının komodinləri çarpayıya bitişik formadadır. Lakin istəyə görə komodinləri çarpayıdan ayırmaq da olur. Əlavə olaraq Millennium dəstinin çarpayısında gizli işıq sistemi quraşdırılmışdır. Toxunanda yanır, toxunanda isə sönür. Həmçinin komodinlərdə vakum sistemi ilə təchiz olunmuş çəkməcələr mövcuddur. Çarpayının başlıq hissəsində istifadə edilən parça növü isə özəl parçadır və rahatlıqla təmizlənir. Həmçinin sürtünmə qüvvəsi yüksək dərəcəli olan parçadır. Millennium dəstinin şifoneri də dəstə uyğun formada dizayn edilmişdir. Şifonerin üzərində 3 ədəd geniş həcmli çəkməcəsi mövcuddur. Çəkməcələr də vakum sistemi ilə təchiz edilmişdir. Əlavə olaraq istifadə olunmuş güzgü isə yenə də yüksək keyfiyyətli ləkə düşməyən güzgüdür. Modern üslubda və yüksək peşəkarlıqla istehsal edilmiş Millennium yataq dəsti ilə evinizə yeni bir nəfəs gətirə bilərsiniz. Bunun üçün təbii ki, uzağa getməyə ehtiyac yoxdur, sadəcə Çaloğlu Mebel.